General-mayor Mayıs Bərxudarov Şuşanın bayraq meydanında üç rəngli bayrağımızı qaldırıb. Bu barədə prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov özünün rəsmi Twitter səhifəsində paylaşım edib. Bugün anım günü ilə bağlı Şuşanın bayraq meydanında dövlət himnimizin sədaları altında General-mayor Mayıs Bərxudarovla üç rəngli bayrağımızı qaldırdıq. Sonra qəhrəman Azərbaycan əskərləri Şuşa qalası istiqamətində yürüş etdilər deyə o vurğulayıb.